Necə olur ki, iki dənə vətəndaş 28-də Heydər Əliyev sarayının qarşısında Heydər Əliyevin heykəlinin üstündə qul bayramı mübarək sözünə görə 10 il azadlıqdan məhrum olunursa, vətəndaş gedib xarici dövlətə, onun abidəsində çəkiliş edib, onun ailə üzvlərindən, prezidentdən, Mehriban xanımdan kömək istəyir, prokurorluqdan, Fuad müəllimdən kömək istəyir, lazımsız bir əşya kimi korrupsiyada qırağatdır və Günlər xanımın göstərişi ilə həmin şirkətin tərəfini saxlayırlar, onu cinayətdən, necə deyim ki, uzaqlaşdırırlar. Ağayev Damət Ağakişioğlu iddia edir ki, Aslan MTK-dan aldığı mənzilin sənəddə göstərilən ölçüləri ilə real ölçülər arasında fərq var. Vətəndaş bununla bağlı dəfələrlə dövlət strukturlarına müraciət edib, lakin 2 ildir ki, probleminin həll olunmadığını bildirir. Əlacsız qaldığını deyən Damət Ağayev ölkə vətəndaşlığından imtina edəcəyini bildirir. Mənim şirkətim Aslan MTK-nın rəhbəri hazırda qanuna zidd olan ikili vətəndaşı olan İspaniyada yaşayan Fərhad Abbasovun, onun qanunsuz təmsilçisi Yevgen Anatolyevçdən, icraçı direktor Əli Mahmudovdan və onları həmişə arxa duran, mən şikayət edən zaman mənim belə çəkin tutdurmaqdan çəkinməyən, ləkələnməkdən çəkinməyən, prezident aparatının qulan mühafizə orqanının əməkdaşı Gülnar Rəsulovadan mənim qonşum olan və prokurorluğun əməkdaşlarındandır. Bu bina neçə ildir ki, bu binada ev almışıq, 40.500 dollara, müqavilə əsasında verilən binadan 15 kvadrat əski çıxmış, müqavilənin şərtlərinə əməl olunmamışdır və hal-hazırda xarşəm kamerə göstərən ki, bina bu gündədir və Fərhadın özü də İspaniyada yaşaya-yaşaya, bunu da sizə göstərəcəm ki, Azərbaycan xalqının bütün türk dünyasının dostu olan Erməni ilə Facebook səhifəsində dostluqları var. Bunlara baxın, göstərəcəm, sizə xahiş edirəm ki, və prokurorluq əməkdaşları da bu günə qədər ancaq bunların tərəfini saxlamaqdan çəkinmir. Bunların tərəfini saxlayır, bizə təzyiqlər göstərir. Haq sözümüzü dediyimizə görə bizi, ne dedim, mənəvi psixi təzyiqlərə məruz qoyurlar, gecələ salırlar. Və bundan da əlavə mən dəfələrlə bu işdən ötürü prezident aparatına, Mehriban xanıma, bütün prokurorluğa yüzlərlə ərizə yazmışam, həmişə video müraciətlər ünvanlamışam, həmişə də elektron bildiriş gəlib ki, işinizə baxılacaq, heç bir şey olmayıbdı. Və hətta bu işdən ötürü mən Gürcüstana gedib, Heydər Əliyevin adını daşıyan parkda onun heykəlinin üstündən çəkiliş etdim, Kars şəhərində eyni əməli etdim, İstanbulda etdim, səfirə verdim ki, Azərbaycana çatdırılır ki, mənim işimə baxılsın. Lakin onu da lazımsız biz əşya kimi korrupsiyada qırağa atıblar, baxılmır. Halbuki cəsarətlə deyirəm, necə olur ki, iki dənə vətəndaş 28-də Heydər Əliyev sarayının qarşısında Heydər Əliyevin heykəlinin üstündə qul bayramı mübarək sözünə görə 10 il azadlıqdan məhrum olunursa, vətəndaş gedib xarici dövlətə, onun abidəsində çəkiliş edib, onun ailə üzvlərindən, prezidentdən, Mehriban xanımdan kömək istəyir, prokurorluqdan, Fuad müəllimdən kömək istəyir, lazımsız bir əşya kimi korrupsiyada qırağatdır və Günlər xanımın göstərişi ilə həmin şirkətin tərəfini saxlayırlar, onu cinayətdən, necə deyim ki, uzaqlaşdırırlar. Və bu bina da göstərilir ki, qanunsuz tikilib, öz başına tikilib, məhkəmənin də qərarı əlimdə var ki, bina sakinlərinin bu Aslan MTK-nın mülkü sayılmır, burada heç bir iş görə bilməz, onların mülkü sayılmır, amma binanın, necə deyim, məhkəmənin qərarına 2 ay sonra onlar vətəndaşı aldatdılar. Necə deyərim ki, qəbzi olmayan, böyün nömrəsi olmayan, maliyyə araşı olmayan, heç bir bizdən müqaviləsi olmayan, saxta çeklərlə məndən 6-7 dəfə artıq qiymətə kanundan tələb edirlər, mən də onların inkar etdiyim üçün akt tərtib etdilər və həmin Günlər xanım şəxsən, bax xahiş edirəm, burada çəkin, Rəsulova Günlər Akif qızı özü imza etdi və qapısı evinə gedən zamanda bildirdi ki, sən qanuna zidd olsa da bütün bu şirkətin dediklərinə əməl etməyə məcbursan. Hətta cəmaatın da içində buyurub ki, bina sakinlərin yanındakı Fərhad Abbasov İspaniyanın Azərbaycan dövlətini gətirməyə gücü çatmayacaq. Qardaşı Rafiq Abbasov əgər bura icraçı direktor olsa, daha da sizə artıq zülüm edəcək və buna görə də özünüz pul yığın, özünüzü həll edin. Bir gün avqust ayının 6-sında video müraciət ünvanladım. Cənab prezident Mehriban xanımdan bütün qurumlardan icazə istədim ki, vətəndaşına imtina edim. Amma indi sizdən icazə də istəmirəm. Artıq bezmişəm. Bu dövlət verdiyi şəxsi vəsiqəsi üstünə hər iki tərəfindən qırmızı xəttlər çəkəcəm və Amerikanın, İngiltərənin, Fransanın, Almaniyanın, Türkiyənin, bütün dövlətlərin səfirlərinə gedib müraciət edəcəm ki, məni vətəndaşlığa qəbul edin, mən vətəndaşa imtina etmək istəyirəm. Çünki belə haqsızlıq olmaz. Siz özünüz cənab prezident Beyləqana gedən, Şamaxıya gedəndə cəmaatin sizə bildirdiniz ki, prezidenti xalq seçib, xalqın içində olmalıdır, xidmət eləməlidir. Lakin mən sizə 2 ildir müraciət edirəm, heç bir xidmət görməmişəm, əzab əziyyətdən başqa bir şey görməmişəm, yazdığım ərizələr, video müraciətlər hamısı havada qalıb, heç kim mənim işimə baxmır. Həmişə də stat gətirmişsiniz, beynəlxalq tribunalarda çıxış eləyəndə Heydər Əliyevin qorxu dövlətdən, dövlətçidən danışmışsınız, konstitusiyanın qanunlarından danışmışsınız və demişsiniz ki, axırda stat gətirmişsiniz, xalq dövlətçisi, dövlət xalqçısı olmalıdır. Mən də bu dövlətin vətəndaşı, xalqın nümayəndəsiyəm. Amma əksinə olaraq dövlətdən mən kömək görmədim. Bu gün adını çəkdim o dırnaq arası məmurlar dövlətin bütün qanunlarını ayaq altına atdılar, konstitusiyanın maddələrini ayaq altına atdılar, Heydər Əliyevin dediyi o sözü də ayaq altına atıblar, sizin tarixi fərman adlandırılan tikinti sektoruna fərmanınızı da ayaq altına atıblar və quldurların tərəfini saxlayırlar, cəmaatda zülüm edirlər.
Və sizdən xahiş edirəm ki, mənə yenə deyim, da sizdən icazə istəmirəm. Mən bu gün nə hansı sənədləri korrupsiya təqdim eləsəm də bu işə baxılmır. Xahiş edirəm bu sənədlə çəkəsiniz ki, məhkəmənin qərarından sonra Aslan MTK-nın mülkü sayılmadığı halda Fərhadın qanunsuz təmsilçisi Yevgen Antolovic saxta MMC yaratmış, güya bizə xidmət edir, heç bir xidmət haqqı göstərməmiş. Orada da sübut olunmuş ki, 100 mindən çox, 200 min manata yaxın cəmaatın pulu talansa da Əli Mahmudov tərəfindən heç bir iş görülməmişdir. Kanal 13 olaraq video materialda adı keçən şəxslərin də mövqeyini işıqlandırmağa hazırıq.